Gözəl qardaşım, sənə yenə Qəbələdə 3.5 sotda 2 mərtəbəli, 4 yataq otaqlı monolit tikiliylə qəşəng bir dənə həyət evi təklif eləmək istəyirəm. Biz evin birinci mərtəbəsindəyik. Otaq studiya mətbəxtdir. Gördüyünüz elektronik əşyaların, mebellərin hamısı qalacaq. Aşağıda bir, yuxarıda 3 yataq otağımız var. Aşağıda bir sanitar qovşağımız var. Buyurub baxa bilərsiniz. Belə bir evi, belə deyək, yay aylarında günü 100 manatdan ən aşağısı 100-150 manat arası kiraya verə bilirsiniz. Yəni, alsanız heç nə eləməsəz belə, ayda təqribən bir 2500-3000 manat arası gəlir gətirir. Ümumi illik 10-12 min manat gəlir gətirir belə bir həyət evi. Və yaxud da ki, özünüz üçün ala bilərsiniz yaşamaq üçün. Bu evin təmiri təzə yekunlaşıb, onu da deyim. Aşağıda kondisioneri falan hamısını görsətdiniz yəqin ki. Və ikinci mərtəbəsi. Burada da bir sanitar qovşağı və 3 yataq otağı var. Ev Qəbələlənd Parkının yaxınlığındadır. Yəni buradan kanat xəttinə, Qəbələlənd Parkına piyada da gedə bilərsiniz. Yaxınlıqda Qəbələ Şəhər 2 saylı Post İdarəsi, Tufandağ Turist Marketlər var. Bu otaqlarda da kondisionerlə təchiz olunub. Qiymət 155 min manat start deyilir. Qapısına qədər asfaltdır, həyətinə daş döşənib. Görürsünüz. 155 min manat start qiymət nəzərdə tutulur. İndi kim bu evlə maraqlanır? Aşağıda telefon nömrəmiz var. Və qəşəng mənzərəli yerdədir. Dağ mənzərəsi var. Qiymət dediyim kimi 155 min manat. Təkliflə bağlı nə suallarınız olsa buyurub zəng eləyə bilərsiniz. Və satışda olan evinizi bizim YouTube kanalı vasitəsilə ödənişli reklam elətdirə bilərsiniz. Kimin üçün maraqlıdırsa əlaqə saxlasın. Hadi kəndinizə iyi bakın. Təşəkkür edirəm.